Əziz dostlar, axşamınız xeyir olsun. 12 yanvar 2026-cı il Bakının tam mərkəzində Fəvvarələr meydanındayam. Hər dəfə Bakıya gələndə buradan videolar çəkirəm. Bugün də axşam saatı buraya gələ bildim. Axşam da yəni saat hardasa 7-dir. Bu gözəl bina diqqətimi çəkir. Yuxarıda Xan Musim restoran, İrish Pub, aşağıda da Burger Baku by Gollywood gözəl bəzədilib. Bəli, yeni il ab-havası hələ də davam edir Bakıda. Fəvvarələr meydanı həmişəki kimi gənclərlə, insanlarla, gəzintiyə çıxmış adamlarla doludur. Burada isə soyuq əllər, isti ürəklər artıq başa çatıb. Yeni ildən bir ay hardasa fəaliyyət göstərir. İndi isə təəssüf ki, yetişə bilmədiyi bağlıdır. Və ona görə mən bu tərəfə doğru Fəvvarələr meydanında bu tərəfə doğru gedəcəm. Burada da küçə musiqiçilərin gözəl ifası səslənir. Bakı həmişə kimi gözəldir. Bakının mərkəzi çox gözəldir. Restoranlar, kafeler, her şey burada. Həmişə ilin bütün fəsillərində çalışırlar. Turistlərin gəlib görməli yerlərdən biridir və bura çox sevilən bir yerdir. Tam Bakının mərkəzidir. Bakı Fəvvarələr meydanı. Əvvəllər bir çox adları fərqli olub. Parapet meydanı və s. Burada da Çınar restoranlar şəbəkəsinin belə bir yeri var. İsti qutaplar filan təklif olunur. El arasında Fəvvarələr meydanı Targovu kimi adlanır. Bu da Targovunun ara küçələri deyirdik. Yəni bir çox yerlərdə mən video çəkəndə həmişə Targovunun küçələri ilə müqayisə edirdim. İndi Bakıdayıq. Və bir neçə gün Bakıda qalacağıq. Hər yerdə çizgi filmi personajları önümüzə çıxır. Burada ab-hava həmişə gözəl olur. İnsanlar əylənir, deyir, gülür. Gənclərin görüş yeri, sevimli yeridir. Fəvvarələr meydanı. The House Cafe. Heyf ki, yarmarkanın çəkə bilmədiyi bağlıdır artıq. Birazdan yəqin yığışdırılacaq və buralar geniş gəzinti alanına çevriləcək. Burada bütün Bakı sakinlərinin gözəl xatirələri mütləq ki vardır. Bura elə bir yerdir ki, burada əminəm ki, hər kəsin başına maraqlı hadisələr gəlib. Əgər Bakıda yaşayırsansa, burayla bağlı mütləq nəsə var. Əlbəttə, hər gəlişimizdə Bakıda nələrsə dəyişir, nələrsə inkişaf edir, gözəlləşir. Burada da Sirabın böyük stendi qurulub. Sirab qazlı su vardı. Bu yol bizi aparır Bakı dəniz kənarı bulvara tərəf. İndi həmişə olduğu kimi Bakıya baxıb darıxan dostlar, başqa ölkədə yaşayan, Türkiyədə, Rusiyada və Almaniyada, digər ölkələrdən bizi çox izləyənlər var. Baxıb darıxan dostlar mənə yazacaqlar, çoxsu təşəkkür edir, çoxsu deyir ki, niyə çəkirsən, yadımıza salırsan. Darıxanlar var çünki. Allah hamısına qismət eləsin, gəlsinlər, doğma ölkələrində, vətənlərində gözəl gün keçirsinlər. İllərdir fəaliyyət göstərən şaurma nömrə 1-in filiallarından biri. Targovda 2 dənə şaurma nömrə 1 olmalıdır. Şef Baku Bay Künefə. Restoranlar da oradan da yeni ilə görə çox gözəl işıqlandırma sistemi ilə bəzədilib.
Çox yaraşıqlı görsənir hamısı. Gəldik Natəvanın heykəlinin önünə. Arxada House of Super Step idman geyimləri mağazası. 2 mərtəbəli böyük. Əvvəllər burada Hard Rock kafe var idi. Paul dünya brendi. Matcha. Paul. Və bu tərəfdə isə həm sağ, sol tərəf hamısı kafelər. Artıq bulvara çıxmağa az qalıb. Bura həmişəki kimi insan çox olur. Çünki hər növdə kafe var, hər növdə kafelər, restoranlar var burada. Mən də ənənəyə sadiq qalaraq bu Bakı səfərində də Targovdan Fəvvarələr meydanından video çəkdim. Bu dəfə axşam oldu, gözəl oldu. İzlədiyiniz üçün təşəkkürlər. Sağ olun, var olun. Növbəti videolarda görüşənədək.